Bugünün də dünənində hətta çox təəssüflü ilə qeyd edək ki, sabahın da xoş olmayan xəbərləri olur, yaxşı xəbərlərlə yanaşı və qəzadan danışacağıq. Yevlağın Qoyunbinəsi kəndində Mercedes-Benz markalı 2000 avtomobili toqquşub, nəticədə 7 nəfər xəsarət alıb. 1953-cü il təvəllüdlü Məmməd və Rahilə Qoçu qızı, 1978-ci il təvəllüdlü Qəmbərov Çingiz Aslanoğlu, 1987-ci il təvəllüdlü Səfər və Nərmin Abbas qızı, 1988-ci il təvəllüdlü Rəhimov Qurban İlşad Şadoğlu, 2013-cü il təvəllüdlü Rəhimzadə Nurgül Qurbanqızı, 2015-ci il təvəllüdlü Rəhimli Əli Qurbanoğlu rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.